44-cü ICPC Universitet Tələbələrinin Beynəlxalq Formalaşma Müsabiqəsinin Azərbaycan üzrə regional turnunun açılış mərasiminə xoş gəlmisiniz. Açılış nitqini söyləmək üçün Universitetin prorektoru Məhəbbətdin müəllim kürsüyə dəvət edir. Hörmətli müəllimlər, hörmətli tələbələr, hörmətli qonaqlar, hörmətli sponsorlar, sizin hər birinizin bu gün ICPC müsabiqəsinin keçirilməsi üçün, regional müsabiqəsinin keçirilməsi üçün bizim universitetdə təşkil olunan tədbirə, yəni yarışmaya gəldiyiniz üçün hər birinizi təbrik edirəm, xoş gəldin deyirəm. Məlumdur ki, son zamanlar 2016-cı ildə səhv eləmirəmsə, Azərbaycan Respublikasının prezidentinin təsdiq edədiyi İKT-nin, yəni informasiya kommunikasiya texnologiyalarının inkişafı istiqamətində strateji yol xəritəsi adlanan bir dənə sənəd var. Bizim bugünkü tədbirimiz həmin o strateji yol xəritəsinin tərkib hissəsidir. Yəni bu sahə bilirsiniz ki, dünyada ən çox gəlir gətirən, ən çox əlavə dəyər gətirən bilən sahə növləridir. Buna görə də həmin universitetlərdə, həmin bu IT məhsullarda istehsal edən sahələrdə yenidən yeni bir baxış, yeni bir qüvvə ilə bu işlərə yanaşmaq lazımdır. Məlumdur ki, hər il dünyada bu yarışma keçirilir. Bu ildə səhv eləmirəmsə 44-cü yarışmadır, yəni regional bu yarışma universitet tələbələri arasında beynəlxalq proqramlaşdırma yarışmasıdır 44-cü olaraq. Mən bir çox ölkələrdə olduğum zaman aparıcı şirkətlərin nümayəndələrini söhbət etdikdə məlum olur ki, məhz elə bu aparıcı şirkətlərin mühüm vəzifələrini tutan şəxslərin hər biri vaxtı ilə elə bu cür yarışmaların iştirakçıları olmuşdur. Siz öz bakalavr səviyyəsini burada qutardıqdan sonra iş dünyanıza və ya deyək ki, magistratura üzrə xarici dövlətlərə getdiyiniz zaman sizin sənədlərinizdə bir puanlama tutulur, yəni qiymətləndirilir. Yəni ki, idmanın öncə, birinci növbədə sizin bu cür yarışmalarda az və ya çox yer tutmağınız puanlamada sizi çox bir qabağa çəkəcəkdir. Və bundan sonra bu sahə üzrə, yəni İKT məhsulların yaradılması üçün siz dünyanın müxtəlif ən iri bu məhsul yaradan şirkətlər, Google-dur, Amazon-dur, Yandex-dir və s. Onların hər birində işləyə bilərsiniz. Hal-hazırda bu şirkətlərdə çoxdan çox Azərbaycanlı bizim orqan və qızlarımız çalışmaqdadır. Bunu Facebook-da izləməkdən də bilərsiniz, ümumiyyətlə həmin şirkətlərdə də soruşar bilərsiniz. Demək istəyirəm ki, ilk dəfə olaraq, Azərbaycanda bu yarışma keçirilənlərdən iş dünyasının nümayəndələri bizim bu fəaliyyətimizi dəstək göstərmişlər. Bunlardan ilk olaraq, ilk dəfə Baş Bank nümayəndəsi buradadır. Bizim bu fəaliyyətimizə dəstək göstərmişlər. Biz onları ilk öncə salamlayırıq, xoş gəldiniz deyirik. Bu fəaliyyətiniz uzun müddətli olsun. Biz də inşallah çalışarıq ki, sizin müddətinizdir. Bu işin birinci tərəfidir. İkinci tərəfi də belə bir təkliflə sürmək istəyirəm ki, bu müsabiqə indi burada keçirilir, regional səviyyədə keçiriləcək, sonra daha Gürcüstanda yarım final mərhələsi keçiriləcəkdir. Yəni bu və Gürcüstanda keçiriləcək yarım final müsabiqəsinin nəticələrinə görə bir dənə mentorluq proqramı təşkil edilsin. Belə bir ideya biz sürürük. Həmin mentorluq proqramına Azərbaycanda mövcud olan bir IKT şirkətlərinin nümayəndələri və orada aparıcı mütəxəssisləri biz dəvət edək. Bu tələbələrin sayı 10-15 nəfər belə ola bilər və hər bir mentora bu müsabiqədə yaxşı yer tutmuş 3 nəfəri bir kriteriyə ilə birləşdirək və bu mentorlar həmin tələbələrə
bazarın trendlərini, hansı istiqamətlərdə getmələrini və s. s. onlara bir, bir məsləhətçi rolunu oynayacaqlar. Təbii ki, onlar sizə sıfırdan durub hər hansısa bir proqramlaşdırma dili öyrədən deyil. Ancaq sizə deyəcək ki, bazarın trendi bu istiqamətdədir. Bu şeyləri öyrənsəniz, bazarı daha yaxşı yer tuta bilərsiniz. Bu sahələrə diqqət etmək lazımdır. Kimi məsləhətlər veririk, bir 10 nəfəri biz Azərbaycan iqtisadiyyatı üçün qazanmış olacaq. Ona görə də bir daha öz adımdan Universitetin rektoru, Profesör Havar mənim, Məhmədov adından sizə xoş gəldiniz deyirəm, işinizə başarılı arzu edirəm, həmişə irəli, həmişə qalib olasınız. Sağ olun. Mahafətli müəllimin çıxışından dolayı təşəkkürümüzü bildiririk. Çıxış üçün sözü ICPC müsabiqəsinin Azərbaycan üzrə regional direktoru Ramin Mahmuzadəni kürsüyə dəvət edirik. Всем доброе утро. Хорошего дня. Я вообще в первую очередь я хочу поблагодарить за неустанную, за столько лет этот институт, который сначала приютил наши соревнования, а теперь стал просто хозяином всех нашего четвертьфинала. Надеемся, что и в дальнейшем будет так же. Правильно, да? Да, да. Что вы не откажетесь, дальше от нас не откажетесь. Я хочу приветствовать здесь, что впервые за все это, за все время нас существования. Сколько это лет уже у нас? 15 лет, да? 15 лет, представляете, прошу. За 15 лет ни одного не было спонсора. И наконец-то у нас появился спонсор, так, Пашабан. Хочу такой с гордостью сказать, что это бывший мой студент, что это человек, который сам участвовал в этих олимпиадах, который несколько лет руководил, или вернее, управлял системой, которая здесь система есть, да, проверочная система. Он здесь управлял, приходил с компьютером и управлял этой системой. Так что он в курсе дела, что это такое, вдобавок, да, еще знает. Просто хороший человек, во-первых, студент был прекрасный, хороший сейчас специалист. И главное, что он сумел в Пашабанке создать такую атмосферу, что Пашабанк захотел нам помогать. Кому нам? Студентам. Кому нам? А как, кто такие студенты? Это будущие специалисты. Это будущие нормальные граждане нашей республики. Спасибо Пашабанку. Надеюсь, что... И вот я смотрю на всех вас каждый год, уже 15 лет я смотрю, правда. Все время все другие и другие лица, конечно, да? Так? Но я смотрю на вас и думаю, что наконец-то, так? Когда же произойдет эта полная смена, когда, что придут на самом деле специалисты? Правда, жаль очень, очень жаль, что многие уезжают и отсюда уезжают, идет дальше. Но надеемся, что, может быть, в конце концов, наступит то время, а, когда каждый специалист скажет, нет, куда я уеду, мне здесь будет лучше. Ну ничего, подождем немножко, Я желаю вам всем сейчас прекрасно выступить. Надеюсь, что честно выступить, показать свои знания. А вот то предложение, которое высказал проректор университета, этого университета, насчет менторства. Вообще говоря, это правильно. Научился сам, научи товарища. Вот это такая идея, правильно, да? Почему бы ее не использовать? У нас многие, раньше это сказать было нельзя, но раньше можно было быть по одному, может быть, педагогу, в каждом вузе по одному педагогу. И больше нету специалистов. Да? Сейчас уже появились студенты, которые могут быть почти на уровне педагога, во многих даже выше, чем педагоги. Поэтому почему не использовать знания всех тех, кого мы сами воспитали и которые сами воспитались?
Почему бы их не использовать для того, чтобы дальше продолжить эту самую деятельность? Всем желаю вам сегодняшнего хорошего дня. Həm təşkilində, təşkilatçı, təşəbbüsçü alınmışdır və böyük əmək etmişdir. Bizlərlə bu sahənin inkişaf etməsində böyük rol olmuşdur. Çox böyük təşəkkürlər edirəm və bir də alışqayalım. ICBC tələbət müsabiqəsi 1977-ci ildən bəri keçirilməkdədir və hazırda 44-cü bu müsabiqədir. Azərbaycan bu müsabiqədə əsasən 2005-ci ildən bu yana mütəmadilə iştirak etməkdədir. Və keçən ilin statistikasına görə 43-cü ICPC 2018-2019 müsabiqəsində 110 ölkəni 3233 ali təhsil müəssisəsindən 52709 tələbə, yəni bu 17569 komanda tərəfindən iştirak etmişdir və 135 komanda finala vəsilə qazanmışdır. Müsabiqə əsasən 3 mərhələdə keçirilir. Birinci mərhələ ölkə daxilində keçirilir və ölkə komandaları müsabiqədə iştirak etdikdən sonra müvəffəqiyyət qazanmış komandalar və müxtəlif dünya üzrə regionlarda yarımfinal mərhələsində iştirak edir və ümumilikdə final mərhələsində isə 130-140 komanda. Bu il final mərhələsi, bu müsabiqənin 44-cü müsabiqənin final mərhələsi önümüzdəki Moskvada keçiriləcək və ev sahibi edəcəklər. Bundan başqa final mərhələsində 4 qızıl, 4 gümüş, 4 bürünc medal qazanılır. Yəni müsabiqə həddən artıq bir, yəni Computer Science IT sahəsi üzrə ən yüksək səviyyədə keçirilən müsabiqədir. Həm iştirakçıların səviyyəsinə görə, eyni zamanda orada iştirak edən universitetlərin səviyyəsinə görə böyük bir müsabiqə sayılır və bu müsabiqədə dediyimiz kimi sınavlar vəsiqə qazanmaq çox çətin bir prosesdir. Onun üçün də il boyu fəaliyyət göstərməyə çalışmaq lazımdır universitetlərin. Bu cümlədən universitet rəhbərlikləri tərəfindən bu sahəyə böyük bir diqqət ayrılmalıdır. Bundan başqa şirkətlər tərəfindən. Ümumilikdə bu müsabiqənin iştirakçıları dünyanın hər nüfuzlu universitetlərinin tələbələri olurlar. Və bunlar böyük şirkətlərin Amazon, IBM, Microsoft, Apple və digər şirkətlərin həmişə iş təklifi almaq imkanlarına malik olurlar. Azərbaycan Ali Təhsil Müəssisələrinin 2005-ci ildən Vietnam iştirak etdiyi müsabiqədə biz əsasən yarışana qədər yüksəlmiş olduq. Bütün universitetlər artıq neçə dəfə iştirak etmişdi və bizim iştirak etdiyimiz region Köhnə Sovetlər Birliyindən 11 ölkəni əhatə etdiyi regiondur. Bura Rusiya, Belarusiya, Pribaltika, Orta Asiya, və Qarabağ Qafqaziya daxildir və bu ölkələrdə ən nüfuzlu bölgə sayılır və burada iştirak edən Rusiya komandaları artıq 7-ci dalda mütləq birinci olaraq bu müsabiqənin qalibi olmuşdur və bundan əvvəlki ilə də dərslərlə qalibləri olmuşdur. Ona görə də ki, müsabiqə çox həm məsələlərin ağırlıq dərəcəsinə görə, orada iştirak edən universitetlərin müvəffəqiyyətlərinə görə çox rəqabətli bir müsabiqədir. Bundan başqa, Bakı Mühəndisliyi Universiteti uzun illər bunlar əvvəl Qafqaz Universiteti, artıq Bakı Mühəndisliyi Universiteti bu ev sahibliyidir və çalışırıq ki, bunu daim inkişaf etdirək və artıq iş dəfədir bəyatı söyləndiyi kimi artıq şirkətlər bu sahəyə böyük maraq göstərir və iş dəfə olaraq Paşapan bu öhdəçiliyi, yəni sponsorluq öhdəçiliyini üzərində götürülür, bir daha artıq şirkət Paşapan. Bundan sonraki fəaliyyətlərdə də təbii ki, bu proseslər davam edəcək və ilk görüşmələrimizdə daim olur ki, və biz artıq bu proses qatar hərəkdə keçmişdir, artıq yol davam edir. Bundan da daha yaxşı, daha keyfiyyətli formada müsabiqələr keçirmək imkanı olurlar. Mən bir də qeyd edim ki, Müsal Xəlilov Paşaman nümayəndəsi. Özü bu olimpiadanın ilk iştirakçılarındandır. Biz 2000
7-ci ildə Tehranda iştirak etmişik, Bakı Mühəndis Universitetini təhsil edir. Bakı Dövlət Universitetini təhsil ediblər, böyle bir iştirak etmişik. Özü də bu sahəni çox gözəl bilir və mən istəyirəm sözü Vüsal Xəlilova verim. Çox sağ olun. Əziz mətəqdim mənim, Ramin müəllim, müəllimlər, tələbələr, qonaqlar. Hər birinizi 44-cü ICPC müsabiqəsinin açılışında sağlamama çox şadam. Qeyd olunan kimi mən də sizi çox gözəl basdırıcam. Mən də bir neçə il öncə bu yarışmada iştirak etmişdim və Tehranda ölkənizi təmsil etdim. O vaxtlar IT sahəsi şirkətlər üçün bir dəstək nümunəsi idi. Yəni, hər hansısa bir optimallaşdırma, avtomatizasiya işləri görürdü. Şirkətlər, çox şirkətlər IT şöbəsiz belə fəaliyyət göstərə bilirdi. Bugün isə IT sahəsi şirkətin gələcəkdə bir neçə il sonra fəaliyyət göstərib-göstərmədiyini aparıcı bir amilidir. Yəni, bugün rəqəmsallaşma prosesinə gelməyən şirkətlər risk edir ki, bir neçə il öncə ümumiyyətcə fəaliyyət göstərməyəcək. Son illər siz aydın şəkildə görə bilərsiniz ki, ölkəmizdə yüksək tempdən IT sahəsi inkişaf edir. Beynəlxalq konferanslar, beynəlxalq tədbirlər, müsabiqələr, bunlar hamısı bunun bariz nümunəsidir. Və Paşabank da öz strateji hədəfini qoyub ki, regionda ilk rəqəmsal bank olsun. Bu məqsəddə 2 il öncə rəqəmsal mühəndisliyi şöbəsi yaradılır. Harada ki, il yarım ərzində 1800-dən çox CV müraciət olsa da cəmi 40 nəfərdən ibarət profesional komanda formalaşdı. Nəyə görə çox az adam keçdi? Çünki biz fundamental biliklərə çox böyük önəm verdik. Fundamental biliklər dedikdə mən nəyə nəzərə tuturam? Yəni, sizin bugün bu tədbirdə görəcəyiniz məsələlər bu fundamental biliklərin göstəricisidir. Yəni, o mütəxəssislər hansı ki, algoritmik məsələləri məharətlə həll edə bilir, bunlar sabahın software engineer-ləridir. Və buna görə mən çox şadam ki, bugün bu açılışda Paşabank iştirak edir və biz çox gözəl anlayırıq ki, sabahın ölkəmizdə bu rəqəmsallaşma prosesini irəliyə aparan insanlar sizsiniz. Mən dəyərli minnətdarımı bildirmək istəyirəm həm universitetin rəhbərliyinə, həm Ramin müəllimə, hansı ki, illər boyu heç bir dəstək olmadan bu belə deyə, hərəkatı güc verirlər. İmkan yaradılar ki, talantlı olan insanlar öz talantlarını göstərə bilsinlər. Bu, ölkə üçün çox vacib bir amildir. Qısaca bir məlumat da vermək istəyirəm ki, qeydiyyat şöbəsinin yanında siz bizim anket formalarını görə bilərsiniz. Anket formaları sizlərə bir neçə imkanlar yaradacaq. İlk növbədə bu imkan yaradacaq ki, siz bizim Learning Session adlandırdığımız bir aylıq bankda bootcamp-ə üzv ola bilərsiniz. Bir ay ərzində front-end və ya back-end üzrə texnoloji stack-inizi öyrənə bilərsiniz. İkinci məsələ odur ki, siz noyabrın 22-si və 23-ü keçiriləcək DevOps Days Baku konferensiyasında iştirak edə bilərsiniz, dəvətnamə qazana bilərsiniz. Əlavə olaraq da çox gözəl bir İdeya və əsasləndir, mentorship barəsində mən demək istəyirəm ki, biz nəyin kimi, bütün bizim bankın mühəndisləri bu mentorship proqramda sizə dəstək olmağa hazırdır və siz o anket, deyim anketdə QR kodu skan edərək Slack channel-a qoşula bilərsiniz. Harada ki, bütün bizim mühəndislərlə birbaşa əlaqəyə gedib öz suallarınızı verə bilərsiniz, bizdən məsləhət ala bilərsiniz və təcrübəmizi sizlə bölüşməyə hazırdır. Bir daha minnətdarlığımı bildirirəm və sizə uğurlar arzu edirəm. Suallarına təşəkkürümüzü bildiririk. Bakı Dövlət Universitetinin komandalarının rəhbəri Fuad müəllim üçün seçə bilirik. Böyük sözlər oldu. Əziz müəllimlər, əziz gündüyündə oturan yoldaşlar, hamısı salamlayıram. Təbii ki, bu informatika üzrə yarış artıq deçəklər davam edir. Bizim ölkəmizdə, Respublikamızda bu informatikanın inkişafına təkan verir. Lakin biz analiz edəcək görərik ki, bu inkişaf kifayət qədər bizə lazım olan səviyyədə gelmir.
Ne için? Çünkü bizim komandalar, hatta bizim ülkenin en yakışık komandası olan mühendislik komandası bizim komşu devletlerden geri kalır. Ve biz çok yakışı aldık ki bu ilk defa olarak prezidiumda bu harekata çoktan koşulan üniversitenin prorektörü seçilmiş bu yakında Mahfettin Mehmet Erdeş'in çok yakışı aldık ki bizim geçmiş talebe artık bu işe destek verir, sponsorluğu verir. Mənələ gəlci vaxtı çatıb ki, biz qüvvələri birləşdirək. Respublika üzrə məsləhət şurası yaradır. Bizim universitetlərdə təhsilin səviyyəsi kifayət qədər yüksək deyil. Və bəzən bəzi universitetlərin rəhbərlikləri bu işi kifayət qədər dəstəkləmir. Ona görə həmin məsləhət şurası bu işi koordinasi etməli, ayda bir dəfə bazarlı tələbələri yığmalı. Məsələn, burada yəni bir saytının rəhbərlərindən biri əyləşib. Onun iştirakı ilə digər bilik sahibləri, şəxsən mən özüm də iştirak edirəm. Bilikli müəllimlər yığışmalı, leksiyalar deməli, yəni qüvvələr birləşdirilməlidir. Hamı bilir ki, güc ancaq birlikdədir. Və həmin koordinasiya şurası müəyyən geridə qalmağın səbəblərini araşdırmalı, zəif olan universitetləri bir qədər də qaldırmalı və bu sahədə mühüm işləri görməlidir. Və mən çağırıram ki, bizim bu möhtərəm prezidium iştirakçıları bizi dəstəkləsinlər, belə bir Respublika Şurası yaratsın, o şura ali məktəblərə təsir etmək imkanına malik olsun, digər cəhətdən bu işi daha da yüksək səviyyəyə qaldırmaq üçün tədbirlər görmüş olsun. Hamıza uğurlar diləyirəm, arzu edirəm ki, bu sahəni siz bizim gələcəyimizsiniz. Gələcəkdə daha da inkişaf edirəsiniz. Çünki gələcəyin elmi informasiya texnologiyalarının inkişafından asılıdır. Sağ olun, hamıza uğurlar. Alibiyyat alan qaydaları haqqında və burada bəzi məqamlara fikirəsində satdırdı. Ümumiyyətlə, birincidən ilk olaraq bir şeyə xatırlatmaq istəyirik ki, bu müsabiqə artıq 15 ildir keçirilir. Amma yenə eyni problemi ilə yaşayırıq, əsas bu qeydiyyat məsələsində. O qeydiyyat, onu bildiyimiz kimi ICPC saytı, rəsmi saytında aparılır və orada bir tək dəqiq qeydiyyat aparılmalıdır. Əks halda yarışına çıxılsa belə həmin tələbələr iştirak edə bilməyəcək. Çünki qeydiyyatı tamamlamaq var. Orada formları dolduranda mütləq orada bütün məlumatlarımız, xüsusən bu duş şəhərində göstərmiş gördüyünüz məlumatlar tam doldurmaq var. Və orada təsdiqlənməsə, məsələn, komanda rəhbərlərinin üzərində düşünməlidir və çalışmalar ki, bu qeydiyyat düzgün aparılsın. Orada indi siyahıda görəcəksiniz göstərəndə, orada qırmızı rəngli olanlar qeydiyyatı tamamlanmamışdır sahib. Onda həmin şəxslər müsabiqədən də sonra olsa daxil olub sistemdən o qeydiyyatlarını orada geçinləşdirməlidir. Tamam olacaqsınız. Və həmin ondan sonra məsələləri həll edib göndərib sınavdan keçəcəksiniz. Şimdi işlərimiz olur ki, ilk oturan kimi siz komputerlərinizi götürürsünüz. Yəni hansı bir texniki finansalıq filan varsa olur. Orada nəzarətçi olacaq, həmin nəzarətçi etmək olmaz. Ona görə də bir kənarlaşdırılacaq. Ona görə də siniflərə daxil olduqdan sonra otaqlara bütün tələbələr ya telefonlarını, bütün vasitələrini təhvil verir nəzarətçilərə ya da ki, göz dəstələrinin dibinə qoyub söndürmüş halda qoyub asır sınamsın. Ümumiyyətlə, Thank you.
Thank you.